Səsimiz Qarabağdan gəlirdi. Qarabağa ilk addım atan əskərlərimiz bu tarixi günlərdə doğma torpaqlarımızda ilk rabitəni quran texniki heyətimiz idi. Bizim mühəndislər ərazidə hərbiçilərdən fərqlənmirdilər. Sadəcə silahları yoxdur. Onların silahları biz qurduğumuz stansiyalar idi. Yəni, xəritədən baxdıqda hər zaman görürdük ki, yəni hər tərəfdə AZS-il stansiyaları görsəniz, amma Qarabağ ərazisi boşdur. Bu, biraz adamın ürəyini yandırırdı. Bir mobil operator olaraq biz çalışmalıyıq, ərazidə şəbəkəni yaradaq. Artıq radio baza stansiyalarının qurulması ərəfəsində biz müəyyən çətinliklə rastlaşdıq. Heç istədən qorxmadan tam olaraq irəli gedəcəyik. Hər hansı bir işlər görülən zaman, kabel çəkilişləri, anten quraşdırıldıqda həmişə biz istənilən onu düşmənin ateşinə məruz qala bilərdik. Yox sözünü biz heç bir mühəndisdən eşitmədik. Yəni, riskə girməklə də olsa onların mütləq şəbəkəni verməliyik. Bu əsgərlər evlə danışmalıdır. Bizim istər ofisdə, istər ərazidə bizi təmsil edən mühəndislərimiz layiqincə öz işlərini yerinə yetirdilər. Rabitə qurandan sonra əsgərlər çox sevinirdilər. Elə o bizim üçün böyük bir sevinc idi. Əgər hər hansı bir insan öz evinə xəbər yerinə yetirə bilirsə, öz salamlarını çatdıra bilirsə, bu bizim üçün çox bir gurur verici bir hiss idi. Yəni bəzən hətta videolarda da vardı ki, AZS-də salamlar. Var olun, var olun. Demək olar ki, müharibədən sonra bir gündə olsa belə dayanmamışdır. Hal-hazırda Dağlı Qarabağda 90-dan artıq səyyar və stasionar radio baza stansiyası mövcuddur. Eləcə də 2 günəş paneli ilə işləyən baza stansiyalarımız var. Mən bundan sonra arzu edərdim ki, bizim qurduğumuz baza stansiyaların sayəsində yalnız həmin ərazidən, yalnız xoş xəbərlər, sevinç xəbərləri gəlsin.